Bundan əvvəl də Tux kəndinə yayımlar etmişdik. Bu dəfə isə biz turizm baxımından Tux kəndinə yanaşacağıq. Belə ki, hazırda olduğumuz Tux kəndində və Hadrut qəsəbəsində turizm konsepsiyası, turizm layihələri icra olunacaq və bu baxımdan da hazırda Tux kəndində və Hadrut qəsəbəsində deməli turizm məkanları, turizm layihələri icra olunacaq və məndən arxada gördüyünüz tikililər ənənəvi qaydada memarlıq üslubuna uyğun olaraq yenidən qurulacaq və Tux turizm layihəsi, Tux turizm inkişaf konsepsiyası ilə birlikdə bu layihələr genişləndiriləcək. Bildirim ki, Tuğda turizm informasiya mərkəzi salınacaq, həmçinin Hadrutda şərabçılıq inkişaf etdiriləcək və şərab zavodu qurulacaq. Siz hazırda məktəb binasını görürsünüz, yanında Məlik Saray görürsünüz. Onlar da ənənəvi qaydada öz memarlıq üslublarında yenidən qurulacaqlar. Bizə bu turizm layihələri haqqında Tuğda və Hadrutda görüləcək işlər barədə daha ətraflı məlumatları Dövlət Turizm Agentliyinin Qoruqları İdarə Etmə Mərkəzinin idarə heyətinin sədri Murad Ağabəyli verəcək. Murad müəllim, işlər nə yerdədir və qarşıda nələr planlaşdırılır? Xoş gördük. Cənab Prezidentin tapşırığına uyğun olaraq Tuğun turizm konsepsiyası hazırlamışdır qeyd etdiyiniz kimi və həmin turizm konsepsiyasına uyğun olaraq Tuğda turizm istiqamətində görüləcək işlər əsasən 3 istiqamətə bölünmüşdür. Bunlardan birincisi Tuğun tarixi memarlıq irsini qorumaqla abidələrin, binaların, tarixi binaların yenidən bərpa və konservasiya olunması. Eyni zamanda Tuğun gözəl təbiətindən istifadə etməklə, səmərəli istifadə etməklə burada ekoturizmin inkişafı, eyni zamanda tarixi ənənələrə dayanaraq Tuğda üzümçülüyün inkişafı nəticəsində yaranan agroturizm imkanlarını biz turizmin belə deyək əsas istiqamətləri kimi görürük. Biz burada qeyd etmək istəyərdik ki, ilkin olaraq Tuğda tarixi hissə Azərbaycanlı və xarici ekspertlərin birgə iştirakı ilə tədqiq olunacaqdır, elmi araşdırmalar aparılacaqdır və həmin araşdırmalar nəticəsində abidələr tarixi görünüşünü özünə qaytaracaqdır. Eyni zamanda biz burada parking, avtodayanacaq, kulinariya mərkəzi, İAŞ obyektləri, turizm informasiya mərkəzi yaradacaq. Məsələn, kulinariya mərkəzində gələn turistlər təkcə Qarabağın deyil, ümumilikdə Azərbaycanın mətbəxinə aid müxtəlif yeməklərin dadlarına baxacaqlar, müxtəlif master şovlarda iştirak eləyəcəklər və Turizm İnformasiya Mərkəzində eyni zamanda turistlər müxtəlif ərazilər haqqında, qonşu kəndlər haqqında məlumatlar alacaqlar. Bilirsiniz ki, Tux digər ərazilərə, digər turistik yerlərə çox yaxındır. Məsələn, biz burada Tux azıxı, Hadrut qəsəbəsini, tağları qeyd etmək istəyərdik. Eyni zamanda Tux Şuşa yolunun üzərində yerləşdiyi üçün bütün bu ərazilərlə birlikdə vahid klaster təşkil edir və bütün bunlardan istifadə edərək biz Tuğun gələcəkdə turizm yeri kimi, turizm istiqaməti kimi inkişafında maraqlıyıq. Eyni zamanda sizin qeyd etdiyiniz kimi burada şərəb zavodu var. Şərəb zavodu yenidən bərpa olunacaqdır. Biz Tuğda Torpaqlar işğaldan azad edildikdən həmən sonra üzüm bağlarına yenidən diqqət ayırmağa başlamışıq. Üzüm bağlarında bilirsiniz ki, bura aid olan qınqnoğnu üzüm sortu yetişdirilir ki, həmin üzüm sortunun qorunub, saxlanılması, inkişaf etdirilməsi çox vacibdir. Və bu istiqamətdə hazırda işlər aparılır. Təşəkkür edirəm, Murad müəllim. Qeyd edeyim ki, mənim müsahibim Dövlət Turizm Agentliyinin Qoruqları İdarə Etmə Mərkəzinin İdarə Heyətinin sədri Murad Ağabəyli idi. O bizə Tuğda və Hadrutda görüləcək turizm layihələri haqqında məlumatlar verdi. Bildirim ki, dövlət başçısı Prezident İlham Əliyev mayın 5-də Mehriban xanım Əliyeva ilə birlikdə Tuğda və Hadrutda turizm layihələri ilə tanış olublar. Biz sizə ən son xəbərləri çatdırdıq. Canlı yayımlarımız davam edəcək. Odur ki, realı izləməyə davam edin.